Gəncə polisi şəhər ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən Anar Quliyev, Elçin Vəliyev, Cümşüd Həsənov, Şamxal Süleymanov və Ramin Abdullayevi saxlayıb. Onların üzərində müxtəlif çəkilərdə narkotik maddə olan metamfetamin aşkarlanıb. Daha bir əməliyyat zamanı qanunsuz odlu silah əldə edib saxlamaqda şübhəli bilinən iki nəfər saxlanıb. Şəhər sakini əvvəllər məhkum olunmuş Sahib Hüseynovun üzərindən bir ədəd atəşə yararlı revolver tipli tapança, 6 patron aşkar edilərə götürülüb. Digər saxlanan və əvvəllər məhkum olunan Nizami Qəhrəmanovdansa bir ədəd Makarov tipli tapança, həmin tapançaya aid sandıqça və 4 patron aşkarlanıb. Götürülən maddi sübutlar ekspertiziyaya göndərilib, araşdırmalar davam edir. Bir ay öncə da təxmini çayın qırağında da gedərkən mən bir baxdım, bir dənə paç salafan var, açdım ki, silahdır. Götdüm, apardım özümlə evə, mən bir saxladım, sonra da qorxdum. Heç nə, püktüm salafana təzdənlə, məhrabiyə püktüm, apardım çay atam. O da polis əməkdaşları tutdu yolda.